İsrail Qəzza zolağında quru əməliyyatlarına hazırlaşır. RTV xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu barədə İsrail ordusunun sözcüsü Jonathan Conricus video müraciət yayıb. Biz 360 mindən çox ehtiyat qüvvəni səfərbər etmişik. Əksəriyyət, təxminən 300 min nəfər İsrailin cənubunda yerləşdirilib. Mən piyada, döyüş texnikası, artilleriya, hərbi mühəndislər və hərbi kəşfiyyatdan danışıram. Hazırda onlar bölmələrin tərkibində cənubda missiyalarını yerinə yetirməyə hazırdılar. Biz həmçinin şimalda da ehtiyat qüvvələri yerləşdirmişik. Bu silahlı qüvvələr üçün vacib səfərbərliydi. Tariximiz boyu belə hal olmayıb. Nə Yom Kippur müharibəsi zamanı, nə də ondan əvvəl. Biz cəmi 48 saat ərzində bu qədər insanı səfərbər etməmişdik deyə o bildirib.